Salam müəllimlər, xoş gördük. Sertifikasiya imtahanı üçün kitabdan, sinif kitablarından ən əsas diqqət olunmalı yerləri göstərmək istəyirəm. Bu PDF-i sinif kitablarından hazırlamışam. 5-ci, 11-ci sinif kitablarını analiz edərək sözlər, sözönlü birləşmələr, xüsusilə də yeni kitabın yeni sözləri, sözönlü birləşmələri, müəyyən qədər idiomatalar sözləri, həmçinin də qaydalar var. Mən hamısını yox, kitab 12, PDF 12 səhifədə hamısını birdən-birə göstərə oxuya bilmərəm, çox çəkər. Bəzi diqqət olunmalı yerləri göstərmək istəyirəm. Misal üçün, sözönlü birləşmələr var burada. Yaxınlaşdırıram, biraz əl yazma olsa da çalışın. Videonu saxlayıb baxa bilərsiniz. Misal üçün, burada believe in ifadəsi, take up ifadəsi 7-ci sinif kitabındandır. Take up xüsusilə də ehtimal düşə bilər. Başlamaq, yeni bir şeyə başlamaq, bir hobbiyə başlamaq mənalarına gəlir. Sonra burada ifadələrimiz var. Keen on, söz önlü birləşmələrdir bunlar. Keen on, istəmək, dive into, başvurmaq suya. Digər ifadələrdə görürsünüz burada, yəni ki, provide with, xüsusilə diqqət olunmalı. Söz önlü birləşmələri deyirəm, access to, sonra worry about, nəsə haqqında narahat olmaq, late for, gecikmək, thanks to təşəkkür etmək deyil, thanks to sayəsində mənasına gəlir, kiminsə sayəsində. Sonra effort failindən sonra to-lu, infinitive to-lu məstər gəlməlidir, sonra yavaş-yavaş fırlayaq. Burada ifadələrimiz var yenə də. Prospect 9-cu sinif sözüdür, gözlənti. Instill sözü 9-cu sinif sözüdür, düşmə ehtimalı var. Aşılamaq, bir şeyi öyrətmək, beyninə yeritmək. Commitment sözü düşə bilər. Öhdəçilik almaq, həsr etmək özünü nəyəsə. Bir də commit sözünün ümumiyyətlə bir şey törətmək mənası var. Core, əsas başlıca sinonimində yazmışam bura. Wind up ifadəsi bir neçə mənada gedibdir. Həm saat düzətmək mənasında, həm də ki qıcıqlandırmaq, narahat etmək kimi mənalarda gedibdir. Bunlara diqqət edin. Conditional mood qaydası. Conditional mood yəni qarantiya və 100%-lük imtahanda düşmək ehtimalı. Çünki bir neçə sinif kitabında bu haqda məlumat var. Zero conditional, first conditional, second və third conditional var. İfdən sonra sadə, o yan, digər tərəfdə sadədir. Yəni, ümumiyyətlə, burada baxın, fikir verin hər birincisinin quruluşuna. Yeri gəlmişkən, onu da deyim ki, imtihana az qalıbdır. Haradan necə başlayacağımızı tam olaraq müəyyənləşdirə bilməyibsizsə, mən özüm 300 dənə test hazırlamışam və hər birisinin izahı var. Video izahlı şəkildə 14 videodur, 40 dəqiqəlik. Və əlavə olaraq da 3 dənə videom var, 1 saat 20 dəqiqə çəkir. Həmin 3 videoda qaydalardan ən əsas yerləri videoda izah eləmişəm. 2 PDF də var əlavə olaraq. PDF-in biri elə budur. Məktəb kitabından təşkil olunan digər PDF ümumi PDF-dir. Sonunda hətta kurikulumun qısa konspekti var. Və hamısı bir yerdə cəmi 10 manatlı yararlana istifadə edə bilərsiniz. Yəni, özünüz üçün belə bir kurs kimi gündə 1 saat, gündə saat yarım kimi belə istifadə edib əlavə məlumat ala bilərsiniz. Digər ifadələr burada cheer up ifadəsi var. Sevindirmək deməkdir. For free pulsuz. From rags to riches 10-cu sinif sözüdür. Bə burada yeni kitabdır. Diqqətli olun. Sıfırdan varlanmaq mənasına gəlir. Sonra at the loss of itkisində. Bu da 10-cu sinif ifadəsidir. Yenə də 10-cu sinif ifadələri var burada. Stand up for dəstəyinə qalxmaq. Vətənin, dövlətin, at the cost of, yeni 10-cu sinif kitabının ifadəsi, bahasına, nəyinsə bahasına, dəyərinə, for the sake of, xətrinə, xatirinə, participating, iştirak etmək, belə ifadələrə diqqət edin. Sonra range of, range from ifadələri var burada, in a rush, tələsik mənasına gəlir, tələsmək mənasına gəlir. Sonra yenə də burada ifadələrimiz var. Lead to, məşhur ifadədir, düşə bilər. Aparmaq, gətirmək, çıxarmaq. End up, nə iləsə nəticələnmək, qutarmaq. Under threat, təhlükə altında. At a rate of, hansısa dərəcədə.
mənasını verir. Bura xüsusi diqqət edeyim, bura 10-cu sinif dərsliyindəndir, səhv etmirəmsə. In the past few decades, bu ifadədə past sizi çaşdırmasın, bu ifadə indiki bitmiş zamanın ifadəsi olacaq. Keçmiş sadə yox, indiki bitmiş zamanın ifadəsi olacaq. Sonra distract from yeni ifadələrimizdəndir, yayındırmaq, diqqətini yayındırmaq. By the time buna 100% deyə bilmərəm, amma böyük faizlə əminliyim var, bu düşmək ehtimalı çox-çox böyükdür. Uzlaşmasına diqqət edeyim, by the time keçmiş sadə olarsa, bu digər tərəf keçmiş bitmiş olacaq. İndiki sadə olarsa, digər tərəf gələcək bitmiş olacaq, diqqət edeyim bu məqama. Sonra get rid of, canını qurtarmaq. İmtahan bitdikdən sonra məncə bu videoya bir də baxılmalıdır. Nə qədər tutdu, məncə böyük ehtimalı təkrarlanacaq bu dediyim yerlər imtahanda. Yəni belə hiss edirəm, hər hansı öz fikri var. Stay away nədənsə kənar durmaq mənasına gəlir. Prevent from qarşısını almaq. Bu ifadəyə diqqət edin. See someone else eyes, başqasının gözü ilə görmək. Burada see feili görməkdir. İmtahanda əgər bu look-la düşsə götürməyin, watch-la düşsə götürməyin. Yəni başqa bir görmək, notice filan, observe filan bu forma götürməyin. Bu ifadə see feili ilə olmalıdır. Sonra connect with, əlaqələndirmək burada düşübdür. On the ball 11-ci sinif dərsliyində var. On the ball bir idiom kimi həyat dolu mənasına gəlir. Sonra hang in the, 11-ci sinif səhv edəmirəmsə, vazgeçmə mənasına gəlir. Blessing in disguise, hər işdə bir xeyir var mənasına gəlir. Sonra burada feili sifətlər var. Verb 4, verb 3 qaydalarıdır. 10-cu sinif dərsində biz bilirik ki, səbəb, şərt, qarşılaşdırma, zərflik, budaq cümlələrinə aid qaydalar var. Burada ilk öncə adlarını bir yaxşı əzbərləyin, çaşdırmayın. Reason, sonra nəticə, result, məqsəd, purpose, əkslik, contrast, ziddiyyət, concession adlarını qarışdırmayın. Sonra da hansı-hansıdır. Məsəl üçün səbəbdə because, since var, due to var. Because and since-dən sonra cümlə, mübtədə xəbər gəlməlidir. Because of and due to-dan sonra isə cümlə yox, bir birləşmə gəlməlidir. Sonra nəticə bildirənlər var. Therefore, as a result var, nəticə bildirir. So var, nəticə bildirir. Sonra məqsəd bildirənlər so that, in order to. In order to-nun inkarında diqqətli olun. In order to go inkarı olur. In order not to go. Əgər imtahanda in order to-dan sonrakı feilə inkar yazsalar, misal üçün in order to don't go, in order to doesn't go, bunu götürməyin, bu səhvdir. Və digərləri hamısı burada var. Would rather, had better qaydası. Baxın, bu hissəyə diqqət edin. Would rather, to-suz feil. Had better, to-suz feil. Would prefer yazmışam, to-lu feil. Amma would rather-dən sonra şəxs, insan adı gəlsə, onda digər feil keçmiş zamanda olur, to-lu yox. Sonra should have qaydası, 11-ci sinifdən bu qaydaya diqqət edin. Çox önəmli ifadələr, yeni kitabın yeni ifadələri, bombard with, nə ilənsə elə bil ki, doldurmaq, məsləhət vermək, çoxlu məlumat vermək, keep an eye on, gözü üzərində olmaq, addicted to, aludə olmaq bir şeyə, plug into, toka taxmaq, elektriyə taxmaq, break down the house, bring down the house birləşmələri. Yəni, bunların hamısına baxın. Sonra burada uzlaşma var, uzlaşma qaydası var. Sonra marry ifadəsi, əgər məçhuldadırsa to gəlir, əgər məçhulda deyilsə to gəlmir. Və digərləri. 8-ci sinif yeni kitabın yeni qrammatik qaydası. To be about to, to be due to. To be about to bir şey etmək üzrə mənasına gəlir və zaman ifadələri ilə işlənmir. Amma to be due to zaman ifadələri ilə işlənir. Bunlara diqqət edin. Sonra burada yenə də 10-cu, 11-ci sinif dərsliyinin sözləri vivid, canlı, parlaq. Embark on ifadəsində diqqətli olun, düşmək ehtimalı böyükdür. Başlamaq, yeni bir şeyə başlamaq. Exposure to, çox böyük ehtimalla düşmək ehtimalı var. Mənim fikrimcə bir şeyə məruz qalmaq mənasına gəlir. Çoxdur, hamısını bir-bir göstərə bilmirəm. Drain, drain it sözlərinə fikir verin, tükənmək. Yorulmaq məna, haldan düşmək mənalarına gəlir. Sonra 11-ci sinif dərsliyində bu hissəyə diqqət edin. Carry on bir şeyə davam etməkdir.
carry out bir şeyi yerinə yetirməkdir. Carry away həyəcanlandırmaq, özündən çıxartmaq deməkdir. Sonra çoxdur, ifadə həddindən çoxdur. Elə bu ifadələr də əsas bizə, yoxsa belə sadə qaydalar çox da problem yaratmaz, yadımızda qalır. İfadələrdə diqqətli olun. Tend to ifadəsi nəyəsə meyilli olmaq, extend to yayılmaq, make its way özünə yol etmək, yol açmaq, yolunu tapmaq, yəni bir növ uğur qazanmaq mənasında. Misal üçün burada build relationship əlaqə yaratmaqdır. Bu normalda, yəni burada sizə sadə gələ bilər, amma imtahan içərisində build əslində adamın beyninə tikmək gəlir. İndi əlaqə ilə biraz mənasız çıxır. Burada sizə belə rahat gəlməklə deyil, yəni imtahanda bu build relationship düşsə, diqqətli olun, əlaqə yaratmaq və digərləri expose to, o da məruz qalmaq deməkdir. Sonra involving, inclined to, curious about, impressed by, hamısında diqqətli olmaq lazımdır. Nə deyə bilərəm? Sonra çoxdur burada ifadələrimiz. Yəni belə səhifəni belə edirəm, yaxınlaşdıra bilin deyib, burada da var ifadə.